Yeni Şad xəbərlər diləyilə İgid ordumuza dəstək üçün videonu bəyənib fikirlərinizi yazın. Bu tərs videoları erməni dığaları dislike edir. Türkiye Prezidenti Recep Tayyip Erdoğan ile Rusiyalı həmkarı Vladimir Putin arasında telefon danışığı baş tutub. Yeni Sabah Az Hürriyyətə istinadən xəbər verir ki, Erdoğan Dağlıq Qarabağ münaqişəsinin həlli yolunda dünən vacib addım atıldığını qeyd edib. Türkiye Prezidenti ülkesinin ve Rusiyanın münaqişəni həll etmək için çok çalıştığını, hazırki durumda Ermənistanın ateşkesi ve bəyanatdakı müddəalara riayet etmesinin vacibliyini vurğulayıb. Erdoğan Türkiye'nin Ermənistan işğalından azad olunan ərazilərdə Azərbaycan tərəfindən təyin olunacaq bir bölgədə təsis ediləcək ortaq mərkəzdə Rusiya ilə birlikdə ateşkəsə nəzarət edəcəyinə və bu mənada Rusiya tərəfinin mühüm məsuliyyət daşıdığını qeyd edib. Türkiye Prezidenti Ermənistanın işğalı nəticəsində Qarabağı tərk etmək məcburiyyətində qalan azərbaycanlıların evlərinə qayıtmasının və Azərbaycan Naxçıvan arasında koridor yaranmasının vacibliyini xüsusi qeyd edib. Dağlıq Qarabağın regional münaqişə və böhranların həllində Türkiyə-Rusiya əməkdaşlığının önəmini yüksəldiyini bildirən Recep Tayyip Erdoğan eyni əməkdaşlıq ruhunun Suriye böhranı üçün də təşkilinin vacib olduğunu və burada da bənzər bir mexanizm qura biləcəklərini qeyd edib. Ordumuzun, milletimizin, dövlətimizin qalibiyyətinə kimsə mani ola bilməz. Yeni Sabah az xəbər verir ki, bu sözləri millet vəkili Zahid Oruç deyib. O bildirib ki, Azərbaycan ordusu böyük qalibiyyətə imza atıb. Hansısa maddə ilə bizim qələbəmizə kölgə salmaq olmaz. Hələ işğaldan azad olunan, lakin açıqlanmayan ərazilər var. Həmin ərazilər də yaxın zamanda açıqlanacaq. Biz qələbə qazanmışıq. Buna kimsə mani ola, insanları ruhdan sala bilməz. Biz bugün bir birlikdəyik. Millət vəkili Ermənistanda daxili vəziyyətin qarışdığını bildirib. İnsanlar küçəyə çıxır, hökumət evinin qarşısına toplaşıb istifa şüarları səsləndirir. Onlar Paşinyanın istifasını tələb edir. İnsanlar tökülən qanların hesabını istəyirlər. Bu, əlbəttə gözlənilən idi. Ümid edirəm ki, bu zərbədən sonra Ermənistan əhalisi rəhbərliyi işğalcı nadan siyasətindən əl çəkəcəklər. Onlar artıq başa düşməlidir ki, bizimlə sülh içində yaşamaqdan başqa çarələri yoxdur. Bortunda Rusiya sülh məramlıları olan 12 ədəd İL-76 təyyarəsi Ermənistana inib. Yeni Sabah az xəbər verir ki, bu barədə RIA Novosti Rusiya Müdafiə Nazirliyinə istinadən xəbər verir. Qeyd edilib ki, içərisində Rusiya sülh məramlı qüvvələrinin komandanlığı zabitləri və 15-ci sülh məramlı briqadanın hərbiçiləri olan 12 İL-76 hərbi nəqliyyat təyyarəsi Ermənistan Respublikasına çatıb. Onlar 200-dən çox hərbi personalı, zirehli personal daşıyıcılarını, zirehli maşınları və rabitə vasitələrini təslim ediblər. Allah şəhidlərimizə rəhmət eləsin. Onlar qanları və canları ilə uğur qazanmaq prinsipi ilə işğala əsaslanan status quo-nu bizə illər ərzində qəbul etdirməyə yönələn geosiyasi oyunları darmadağın etdilər. Yeni Sabah az xəbər verir ki, bunu prezidentin köməkçisi Hikmət Hacıyev özünün Twitter hesabında yazıb. Torpaqlarımız işğaldan azad olundu. Qarabağın ürəyi olan Şuşa azad edildi, deyə Hikmət Hacıyev bildirib. Ermənistan Milli Məclisinin 3 parlament fraksiyası Qarabağ separatçılarının lideri Araik Arutyunyanın istifasını tələb edib. Yeni Sabah az xəbər verir ki, bunu Ədalət Partiyası parlament fraksiyasının deputatı Mitaxe Xakövyan Ermənistan parlamentinin binası qarşısında keçirilən mitingdə deyib. Bunlar Daşnaq Sütun və Ədalət partiyalarıdır. Rusiya Müdafiə Naziri Sergey Şoygu ilə Türkiyəli həmkarı Hulusi Akar arasında telefon danışığı baş tutub. Yeni Sabah az xəbər verir ki, bununla bağlı Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Rusiya və Türkiyənin müdafiə idarələrinin rəhbərləri Dağlıq Qarabağ münaqişəsinin həllini müzakirə ediblər. Bundan başqa tərəflər Suriyadakı vəziyyətlə bağlı fikir mübadiləsi aparıblar.
30 ilə yaxın idi Kəlbəcərin, 7 ilə yaxın idi atamın həsrətini çəkirdim. İndi atama da, Kəlbəcərə də qovuşacağam. Yeni Sabah az xəbər verir ki, bunu erməni əsirliyində saxlanılan Dilqəm Əsgərovun oğlu Kürdoğlu Əsgərov bildirib. O qeyd edib ki, qazanılan qələbənin ailəsi üçün xüsusi əhəmiyyəti var. Bu xoş günləri, bu tarixi anları bizə yaşatdığı üçün cənab prezidentimiz, Ali Baş Komandanımız İlham Əliyevə dərin təşəkkürümü bildirirəm. Ordumuza çox sağ ol deyirəm. Sevincimin həddi-hüdudu yoxdur. Var olsunlar. Məlumat üçün bildirək ki, Dilqəm Əsgərov və Şahbaz Quliyev Kəlbəcər rayonunda öz ata-baba yurdunu yaxınlarını ziyarət edərkən işğalçı Ermənistan hərbiçiləri tərəfindən həbs olunublar və 7 ilə yaxındır həbsxanada saxlanılırlar. Ölkəmizin bu ərəfədə mümkün olan yeganə şansdan istifadə etməkdən müharibəyə başlamaqdan başqa yolu yox idi. Unutmayaq ki, ermənilər konkret Paşinyan komandası Qarabağda Livan və Suriya ermənilərini məskunlaşdırma siyasətini intensiv aparırdı. Bu davam etsəydi, Azərbaycan üçün dəhşətli nəticələr olacaq. Yeni Sabah az xəbər verir ki, bu sözləri politoloq Zaur İbrahimli deyib. Ekspert qeyd edib ki, işğal dövründə bölgədə ciddi şəkildə regionu Ermənistana bağlayan kommunikasiyalar qurulurdu. Yollar salınır, hava limanları tikilirdi. Şurada qondarma parlament binası tikməklə bütün dünyaya mesaj verirdilər ki, Azərbaycan işğal faktı ilə barışıb. Bizim real addım atmamağımız bunun təsdiqi olardı. Üstəgəl, Biden ABŞ prezidenti seçildikdən sonra Paşinyan komandası çox güclənəcəkdi və Azərbaycanın beynəlxalq dayaqları zəifləyəcəkdi. Ona görə 1989-cu ilə qayıdırıq Rus gəlir fikirləri ilə yanaşı, yeni təhdidlərin aradan qaldırılması və yeni reallıqlar barədə də danışmaq lazımdır. Zaur İbrahimli bölgədə gedən geosiyasi proseslərə də diqqət çəkib. Ruslar ya gərək bütün Cənubi Qafqazdan çıxarıla ki, ölkəmizdə bir dəfəlik bu məsələyə nöqtə qoyur. Gürcüstandan çıxardılar, sonda Ruslar hakimiyyətə gəldi. İkincisi, Serj Sarkisyan Avropa İttifaqı ilə saziş imzaladı, ABŞ-la danışıqlara başladı. 2016-cı ildən sonra davam gətirə bilmədi. Paşinyan qərbin bəzi dairələri ilə sövdələşmədə hakimiyyətə gəldi, Rusları təftişə başladı, indi hər gün Moskvaya zəng edir. Üçüncü, Türkiyə Əsədə hökm kəsdi, indi Suriyanın ərazi bütövlüyünü Ruslarla birgə qoruyur. Dördüncü, Livya'da Türklər qalib gəldi, amma sonda həm Rusların dəstəklədiyi, həm də Türklərin dəstəklədiyi qüvvələr neft satışını bərpa etmək üçün anlaşdılar. Beşinci, biz Türkiyə və Rusiyanın İran olmadan yeni bir Astana formatı yaratdığını görürük. Altıncı, Türkiyənin bir bölüyünü ölkəyə gətirə bilmirdik. İndi Türk 16-ları Gəncədə keşik çəkir. Gözləyərdik, Paşinyanı hakimiyyətə gətirənlər Biden seçildikdən sonra bizi sanksiyalarla dizə gətirəydilər, 907-ci düzəliş daha sərt formada bərpa olunsun. Qarabağ ərazisində bizim yurisdiksiyamız tanınır. Anklav kimi, qara yara kimi qalsa da böyür başın bağlamışıq. Bu Türklərin də əsas planıydı Məngənədə saxlamaq. Türkiyə nəzarət mexanizminin rəhbərlərindən biridir, bu da bizim sığortadır. Ekspert hesab edir ki, siyasət emosiya deyil, mümkün olanı etmək məharətidir. Biz 1992-1993-cü ilin səhvlərini təkrar edə bilmərik. O zamanda 12 iyulda başlanan qələbə hücumu Xankəndindən geri döndü. Niyə? Çünki Rus vertolyotları bu hücumu saxladı. İndi vertolyotlar daha təkmildir. Rus üçün Murov dağının bu, yaxud digər yamacında olmağımızın fərqi yoxdur. Hər ikisində asan hədəfik. Ona görə realist olmaqda fayda var.